Prezident İlham Əliyevin gənclər siyasəti. Bu siyasət, ümummilli lider Heydər Əliyevin əsasını qoyduğu siyasətin uğurla davamıdır. 25 il əvvəl 1997-ci il fevralın 2-sində Ulu Öndər Heydər Əliyevin sərəncamı ilə Azərbaycanda Gənclər Günü təsis edildi. Prezident İlham Əliyevin də vurğuladığı kimi, o zamandan bu günə qədər gənclər siyasəti dövlətin prioriteti sırasında olub. O gündən bu günə qədər bir nəsil dəyişdi. Və bugün bu salonda oturan gənclər o vaxtıya hələ dünyaya gəlməmişdi ya da ki balaca uşaqlar idi. Bir nəsil dəyişdi və Azərbaycan dəyişdi. Və əgər o vaxtki Azərbaycan reallıqlarına nəzər salsaq, görərik ki o vaxt vəziyyət çox ağır idi. Yeni müstəqillik qazanan Azərbaycanın çətin dönəmi, ölkədə mövcud olan siyasi-iqtisadi böhran, Ermənistanın Azərbaycana təcavüzü. Bu ağır dövrdə tənəzzülə uğrayan Azərbaycan, ümummilli lider Heydər Əliyevin yenidən hakimiyyətə qayıdışı ilə qurtuluş tarixini yaşamağa başladı. Amma dağılmış, müharibədən, iqtisadi-siyasi xaosdan linç vəziyyətinə düşən məmləkətin gəncləri də tədirgin vəziyyətdə idi. Sabaha ümitsiz, arzuları puç olan gəncləri uğurlu bir gələcəyə aparmaq, onlara təhsil vermək, bütün sahələrdə ölkənin kadr potensialını yetişdirmək, sosial rifahı yaxşılaşdırmaq üçün dövlətin güclü iqtisadi əsaslara, müharibəsiz yeni bir dövrə ehtiyacı var idi. Ermənistanla Azərbaycan arasında atəşkəsin əldə edilməsi, Azərbaycanın yeni bir dövrə qədəm qoyması, iqtisadi gücünü artırması üçün yaxşı fürsət idi. Bu, Heydər Əliyevin gələcəyə hədəflənən müdrik siyasətinin mühüm məqamlarından biri idi. Tələsmək və ölkəni tərk edən gənclərə Azərbaycanın inkişafı, rifahı üçün cəlb etmək lazım idi. Gənclər Azərbaycanı tərk etməməli, vətəni, dövlət üçün xeyir verməli idilər. Dövlət çevrilişinə cəhdlər, Heydər Əliyevin inkişaf siyasətinə mane olmaq cəhdləri iflasa uğradı. Əsrin müqaviləsi isə Azərbaycanın iqtisadi sahədə güclənməsi üçün tarixi bir addım oldu. Azərbaycanın tarixi sərvətindən əldə ediləcək gəlir, ölkənin inkişafı və ələl xüsusda gələcək sağlam, savadlı, güclü bir gəncliyin formalaşması üçün istifadə olunacaqdır. Zaman keçdikcə inkişaf edən Azərbaycan gəncinin uğurları da nəzərə çarpacaq qədər hiss olunmağa başladı. Azərbaycan gənci yenə ölkədən gedirdi, amma çörək pulu dalınca yox, təhsil alıb geri dönmək üçün gedirdi. Azərbaycan gənci silahlı qüvvələrdə xidmətə gedirdi, amma əvvəl olduğu kimi küçədən, metro stansiyalarının qarşısından zor gücü ilə, hazırlıqsız vəziyyətdə orduya cəlb olunaraq yox, öz istəyi və vətən sevgisi ilə müzəffər Azərbaycan ordusunda xidmət etməyə gedirdi. Gənclərlə görüşəndə Prezident İlham Əliyev də vurğuladı ki, indiki gənclər üçün imkanlar daha genişdir və bu imkanları istifadə etmək lazımdır. Gənclər dövlətə xeyir vermək üçün maksimum fəal olmalıdır. Dövlət başçısı gənclərdən razılığını ifadə edərkən onlara şücaətlərinə görə təşəkkür etdi. Vətən müharibəsində əldə edilən qələbədə gənclərin rolunun xüsusi vurğulanması həm də gənclərimizin milli mənəvi dəyərlərə sadiq qalmasının göstəricisidir. Bu, illərlə Azərbaycanda gənclərimizə aşılanan vətən sevgisinin, tariximizə, adət-ənənələrə, sədaqət prinsiplərinə etimadın, qorunub saxlanılan ailə mədəniyyətinə bağlılığın bariz nümunəsidir. Prezident İlham Əliyevin də milli mənəvi dəyərlərə verdiyi xüsusi önəm gənclərimiz üçün hər zaman örnək olub və gələcək nəsillər üçün də nümunə olmalıdır. Müasir və müstəqil Azərbaycan dövləti milli dəyərlər üzərində qurulub və əminəm ki, bu dəyərləri biz qoruyub saxladıqca dövlətimiz daha da qüdrətli olacaq, xalqımız da əbədi, azad, müstəqil xalq kimi yaşayacaq. Xalqın milli mənəvi dəyərlərini üstün tutan prezident, Azərbaycan xalqı həmişə dünyaya açıq olsa da, öz mənəvi kodeksini həmişə hər şeydən üstün tutu fikri ilə Azərbaycan xalqının əsrlər boyu sadiq qaldığı inam və ənənlərinin gələcək nəsillərə ötürülməsində maraqlı olduğunu diqqətə çatdırmış oldu. Bu isə təbii ki, tarixini, adət-ənənələrini göz bəbəyi kimi qoruyaraq gələcəyə daşımağa borclu olan müasir gəncliyə verilən mesajıdır. Sürətli inkişaf dövründə milli mənəvi dəyərlərə üstünlük verilməsinə diqqət çəkən Prezident, Azərbaycan xalqının gələcəyini, dövlətçiliyi qorumaq, sağlam, güclü gəncliyi inkişafı üçün bir çox vacib məqamlara toxundu. Azərbaycan xalqı hər zaman milli ideologiyanı nəsildən nəsilə ötürərək kənar təsirlərdən qorumağa nail olub. Əgər əsrlər boyu xalq buna nail olubsa, demək ki, müstəqil siyasəti aparan ölkənin vətəndaşları daha fəal olmalı və nəticədə Azərbaycana zərər vurmaq istəyən kənar qüvvələrin arzusu ürəyində qalmalıdır.
Gənclər vətəni kənar təsirdən qorumalı və Azərbaycanın müstəqil siyasətinə qarışmaq istəyənlərə qarşı ayıq olmalıdırlar. İndi əlbəttə ki, Azərbaycan müstəqildir və müstəqil siyasət aparır və heç bir kənar qüvvə bizim işimizə qarışa bilməz. Düzdür, belə cəhdlər olub və ola bilər ki, olacaq. Ancaq bu cəhdlər heç bir nəticə verməyib və verməyəcək. Ancaq digər çağırışlar var. Digər məsələlər var ki, biz mütləq vətənpərvərlik əsasında gənclərimizi bundan sonra da tərbiyə etməliyik. Vətənə bağlılıq, vətənə sevgi, vətən maraqlarını, dövlət maraqlarını hər şeydən üstün tutmaq hər bir gəncin borcudur. Bugün təəssüflə qeyd edə bilərik ki, zamanla bəzi gənclər kənar təsirlərə məruz qaldı. Ölkəmizdə də sürətlə inkişaf edən və gənclərin diqqətində olan sosial platformalar, internet resurslar dövlət maraqlarının zərərinə istiqamətləndi. Gənclərin beynini yumaq istəyi bəlkə də bir qism üçün reallaşa bildi. Bunun günahı həm də Azərbaycan mediasının müəyyən zaman kəsiyində fəaliyyətsizliyi ilə özünü göstərmiş oldu. Boş qalmış media meydanını zərərli ünsürlər tutmağa başladı. Şübhəsiz ki, bu xoşa gəlməz fəaliyyətin səbəbkarları həm də media ilə bağlı məsul olan şəxslərin nəzarətsizliyi və bəlkə də məqsəd yönlü əməyinin nəticəsi idi. Amma kökü olmayan, sağlam ideyalara söykənməyən bu addımlar uğur qazana bilmədi. İnkişaf edən, qalib Azərbaycana zərbə vurmaq istəyənlərin arzusu ürəklərində qaldıqca yanaşmalar da dəyişməyə başladı. Hər zaman ayıq-sayıq olmağa ehtiyac var. Yeni çağırışlara gəldikdə isə bu globallaşma ilə bağlıdır. Düzdür, globallaşma termin olaraq indi dünya leksikonundan çıxarılır. Çünki bu cərəyənə qarşı dünyada çox geniş müqavimət göstərilmişdir. Ancaq ideya olaraq qalır. Yəni, başqa ad altında globallaşma bugün kök salır. Və bu meylin əsas məqsədi müxtəlif ölkələrin daxili işlərinə qarışmaq, bərabərlik, globallaşma, yaxud da ki, vahid dəyərlər, dırnaqarası dəyərlər ətrafında insanları, xüsusilə gəncləri birləşdirmək, kosmopolit gəncləri yetişdirmək və təbii ki, ondan sonra o ölkələri idarə etmək. Yəni, məqsəd dəyişmir və dəyişməyəcək. Bunu biz tarix boyu görürük və əgər hətta uzaq tarixə nəzər salsaq, görərik ki, məqsəd və məram dəyişmir. Forma dəyişir, mübarizə üsulları dəyişir, hansısa məsələni həll etmək üçün bu məsələnin pərdələnməsi, yaxud da ki, əgər belə demək mümkünsə, qablaşdırılması dəyişir, amma mahiyyət dəyişmir. Gənclərin daha tez səhv istiqamətə yön ala bilmə reallığı danılmazdı. Bu məqamda ehtiyatlı davranmaqda fayda var. Məqsəd birdir, gənclərdən dövlət əleyhinə istifadə etmək. Dövlət başçısının gənclərlə görüşü zamanı dəfələrlə faktlara önəm verməsi, bu məqamları diqqətə çatdırması prezidentin gənclər üçün ən önəmli tövsiyələrindən idi. Bugün dünyanı cənginə alan mənəviyyatsızlıq, ailə dəyərlərinin ayaqları altına atılması, milli mənəvi dəyərlərin məhv edilməsi, xalqların tarixi ənənələrinin yeni nəslə köhnəlmiş ideya kimi sırınması, dırnaqarası bərabərlik və vahid dəyərlər adı altında əxlaqsızlığın gənclərə sırınması xüsusi təhlükəli hadisələrdəndir. Bu məqamda da hədəf gənclərdir. Açıq deməliyəm, gəncləri belə əyri yola gətirmək, yaxud da ki, yoldan çıxarmaq daha asan olur. Ona görə də bu qlobalistlərin şərti olaraq mən onları belə adlandırıram. Sorosçuların məqsədi məhz gənclərdir. Ona görə fondlar yaradılır, o fondlar xətti ilə iyanələr verilir. Müxtəlif, yaxşı, belə gözəl, məna daşıyan proqramlar altında məhz bu dağıdıcı missiya həyata keçirilir ki, gəncləri öz dövlətinə qarşı ilk növbədə öz əcdadlarına qarşı, öz tarixinə qarşı, öz dəyərlərinə qarşı qaldırsınlar və onlardan sonra zombi kimi istifadə etsinlər. Ona görə bizim gənclərimiz bunu bilir və mən dəfələrlə müxtəlif forumlarda həm gənclərlə təmaslar əsnasında, həm
müxtəlif çıxışlarda bu məsələyə toxunurdum. Çünki bu aktual məsələdir və bu məsələ aktuallığını heç vaxt itirməyəcək. Gənclərə ana dilini qorumaq tövsiyəsi. Bugün hər birimizi narahat edən amil, bu məqam prezidenti də narahat edir. Yəqin ki, dövlət başçısının ana dilinə olan sevgi və ehtiramı hər kəs üçün nümunə olmalıdır, ələl xüsus da yeni nəsil gənclərə. Ana dilimiz də bax, milli dəyərlərin tərkib hissəsidir. Biz azad olmadığımız dövrdə ana dilimizi qorumuşuq, ancaq bugün ana dilimizi yenə də qorunmaq lazımdır. Və biz bunu görürük. Həm televiziya məkanında, mətbuatda görürük ki, kənar yani, sözlər müdaxilə edir. Ya təbii olaraq, ya qəsdən. Hər bir dil əlbəttə ki, inkişaf etməlidir. Amma milli köklər üzərində. Bizim dilimiz o qədər zəngindir ki, kənar sözlərə ehtiyac yoxdur. Prezident gənclərlə görüşündə hər dəfə milli ləyaqət, milli mənəvi dəyərlərə istinad edirdi. Nitqində gənclərin vətənpərvərlik hisslərini xüsusi vurğulayan prezident gənclərə inamını vurğuladı. Müharibədə əldə edilən qələbədə bir çox səbəblərlə yanaşı gənclərin vətənpərvərlik amilini önə çəkən prezident ön cəbhədə müharibədə sinəsini qabağa verənlərin əksəriyyəti gənclər olub dedi. Vətən müharibəsi dönəmində daha bir mübarizə informasiya sahəsində idi. Bu zamanda gənclər fəallıqlar ilə seçildilər. Bizim gənclərimiz sosial şəbəkələrdə çox fəal oldular. Və deyə bilərəm ki, bütövlükdə müharibə zamanı gedən informasiya müharibəsində də biz qalib gəldik. Həm ənənəvi informasiya resurslardan istifadə edərək, eyni zamanda sosial şəbəkələrdən istifadə edərək, və bir də biz gördük ki, gənclər arasında nə qədər vətənə qarşı böyük sevgi var. Gənclərə inam və sevgi ilə yanaşan dövlət başçısının ümidləri böyükdür. Gənclərin uğurlarından danışdıqca gözlərindən sevinç duyulan prezidentin arzularının gerçəkləşməsi üçün gənclərin bilik və bacarıqlarını səfərbər edəcəyinə şübhə yoxdur. Gənclərə dəstək olan prezidentin bu görüşdə verdiyi tövsiyələr Azərbaycan xalqının öz əcdadlarına, milli mənəvi dəyərlərinə hər zaman önəm verən, müstəqilliyini qoruyan liderlə uğura doğru addımladığı da şəksizdir. Tural Müseybov, Baku TV.